azat edilmiş torpaqlarda bugün Füzulinin işğaldan azad olunmasının birinci il dönümünü biz qeyd edirik. Düz bir il bundan əvvəl Şanlı Azərbaycan ordusu Füzuli şəhərini və bir neçə kəndi işğalçılardan azad edib, Azərbaycan bayrağı qaldırılıb və beləliklə uzun fasilədən sonra Azərbaycan dövləti bu ərazilərdə öz suverenliyini təmin etdi. Bu tarixi hadisədir. Əminəm 17 oktyabr günü Azərbaycan xalqının çox əsirlik tarixində xüsusi yer tutacaq. Çünki məhz 17 oktyabrda Füzuli bizim böyük şəhərimiz işğalçılardan azad edildi.